Bir aşiq məhbusdur cavan çağında. Divarlar sirdaşı, dostu olubdur. Hər gün yar canlanır durur yanımda. Günəşi olubdur, ayı olubdur. Parmakları ilə oxşayıb onu, bıçaq yarası ilə yazıb adını. Hər keçən gün olub məhbusun sonu. Qanıyla divara çəkmiş qadını. Saçları ilmədir, arama ipək. Ürəyi yuxadır, ruhu zümrüddən. Gülüşü mələkdən, ləçəkdə dilək. Sabahda günəşi, turunc üfüqdən. Sonsuz bir ümmanın ilıq dənizi sahilə çırpılır yavaşca, asta, bəsləyib təbiət. Olub kənizi, qaldırır zənanı, həmən zər taxta. Keçirir hər anı zikr duada, diləyir Tanrıdan can versin şəklə, zirzəmi qaranlıq soyuq otaqda, göz yaşı fəryadı, şahid istəklə. Qeybdən bir səs gəlir, sual eyləyir. Bəlkə divanəsən dəli eşqindən, xəyanət olubmu söylə sevgində, deyə bilərsənmi gerçəyi bərkdən? Yox mənim pak sevgim, müqəddəs uca, diləyim son gündə görüm yarımı, onsuz cavan yaşda olmuşam qoca. Tez alın siz məndən, bezmiş canımı. Açılır qəfildən dəmir qapılar. Canlanır bu şəkil duadan sonra. Şahzadə önündə girir qarılar, götürüb aşiqi yarına sarı. Nəfəsi daralır, dili tutulub, baxır divardakı canlı rəsminə, müjdəsi olmuşdur, sorğu olunub. Qovuşur axır ki, məhbus eşqinə. Bu dastan nağılın xoşbəxt sonluğu, əkiz ruhlar olmuş sınaq dünyada. Fərq etməz insanın varı yoxluğu. Xəyanətsiz eşqdir, hüzur bərzaqda.